Selam ola yar gayesi geceler az yatana yar. Şey hacı dedi, o şehidin kızı dedi, atam haradadır, atamın da bu paltardan var idi. İstirəm bir dənə oxuyam İmam Hüseyin ağanın kısa bir dənə şey. Xeymələrə gəldi, necə vida elədi, xanım Rüqəyyə qaçdı atasının qabağına. Başqa idi programım, amma belə başlayıram. Rabi nəql eləyir, İmam Hüseyin ağa sonuncu dəvə gəlib xeymədə vida eləyəndə. Gördülər Allah, xanım Rüqəyyə qaçdı atasının qıcağına. İmam Hüseyin ağanın da bədənində bir neçə yarası var idi. Özün attı, bədəndə yara ola. Bak, qız atalarına sual verirəm. Bunu qız atası olmayan bilməz. Bədənində yara var, xəstəsən, qızın qabağına qaçır. Almayasan qızağına, alacaqsan. İmam Hüseyin ağa deyir, gördüm balam belə özün attı mənim qıcağıma. Can balar gəyə. Deyə bilmədim qızım, bədənimdə yaralarım var. Hələ özün İmam Hüseyin ağanın qucağına atsa, Rabi deyir, xanım Rüqəyyə yuxuya getdi. İmam Hüseyin ağa deyir, dəymirəm, balam yuxudan oyanmasın. Birdən bir nə qədər sonra, deyir, gördülər, xanım Rüqəyyə yuxudan oyandı. Dedi, baba, məni sal aşağıya, baba. 3 yaşında uşaq, atacam, məni sal aşağı, get meydana. İmam Hüseyin deyir, təəccüb elədim Rüqəyyə, niyə qızım, niyə, nə oldu, axı deyirdin ata getmə xeyr, döyüş meydana. Bilirsən nə dedi xanım Rüqəyyə, hələ rozəmə giriş eləməmişəm, dedi, atacam, elə ki məni aldın qucağa güvə, elə sənin qucağında elə rahat yatdım, ay baba, elə yuxuya getdim, ay baba, ay. Qız ataları gözəl bilirlər. Övlad, oğlan, qız fərq eləməz, amma qız atasına bağlıyorlar. Bu mühümdür. Babacan, yuxuya getdim. Nənəm Zəhra, yuxuma gəldi. Ay, baba, nə dedi qızım? Dedi, Rüqəyyə, atova çox əziyyət eləmə. Bu gecə Hüseyin mənim qonağımdır. Ay, baba, yaralar var, qurban olma. Qızım, Hüseyin vəziyyət eləmə, düş atom qucağından, ay Zəhranın balası Rüqəyyə. O şəhidlərin də qızı belədir, nənəsi təsəlli eləyər, anası təsəlli eləyər. Amma xanım Rüqəyyə də belə dedi, əziz qardaşlarım, dedi, nənə, eybi yox, nənə, mən də babamlə tez zamanda görüşərəm, cənnətdə nənə. Ayaq, bir kəlmə, İmam Hüseyin ağa, xanım Zəhra ilə vidasında nə deyib ayrılır, sonra vurudu Kərbəla eləyər, daxil olaruq Kərbəlaya. İmam Hüseyin ağa deyir, götürdü balaların, götürdü bacıların, gəldi nənə Zəhra ilə vida eləsin. Xidmətçi qardaşlarımdan çox-çox xahiş edirəm, dayandıraq da, qurban sizə. Fikir yayını mən də oxuyamıram, danışmayaq, çox qurban olum. 10 gündür, 10 gün, ondan ona gələn qismət olayı olmayaq. Yəni, görür, 2 ildir, 3 ildir həsrətdəyik. İmam Hüseyin ağa gəldi. Axı, insan səfər eləyəndə vida eləyər. Ən mühüm kimdən, əsgər gedən ata anası ilə, dostları ilə. İmam Hüseyin ağa dedi, Zeynəb, gələk ən mühüm vida ni eləyək, nənəmiz Zəhra ilə, ay bacı. Gördülər İmam Hüseyin ağa, üst tutdu bəqi qəbristanına tərəm. Ay, gəldi vida eləyə, nənəcan. Zəhra, gedirəm ailənə. Xanım Zeynəb də İmam Hüseyin ağanın sağında. Sən Allah, bura bir kəlimə söz dedi orada. İmam Hüseyin ağa dedi, nənə Zəhra.
Zeynep'im gelince dert durmuyorlar salmadı. Hanım Zeynep balasaydılar, hanım Zehra şehit olanda. Nene Zehra, bacım Zeynep gelince dert. Ana yok idi yola salsın gelinin. Ama indi Zeynep'i yola sal, sen neyim? Başına bir kara mezar sal aylana. Sen niye? Niye kara mezar? Ah nenem Zehra ya Kerbela demeli de balalarımı da ya ver yani sarlarımı da şehit eliyel. Rozemiz bu olsun. Nene Zehra, bilirsen ne olacak, niye gedirəm? Ana Zehra, mən gələn çərbi bəladə, susuz əllərdə ölə. Sen niye, sen niye, mən gələn çərbi bəladə, susuz əllərdə ölə. Nənə təkcə mən yox, əsqərim oxlana, qəlbim yana, çöllərdə ölər. Uza səslə yox sən. Ağam, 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 ağam. Bu məclislər belədir, təkcə hacıdan məndən yox, elə hamımızdan keçir. Ağlamağınla, zəmzəmünlə. Nene Zehra, mən gələn kərb-ı bəladə, susuz əllərdə öləm. Əsqərim oxlana, qəlbim yanan, çöllərdə öləm, ayn elə. İmam Hüseyin ağa, nə cür vidadır bu, bu necə vidadır, ya Allah, ya Allah. Sən də burdan hamımızın dilindən dinən, ya Zehra, gəlmişik. Oğlun Hüseyinə elə ağlayaq ki, ta ki qiyamət günü Allah başqa hesab çəkməsin. Desin, bu elə Hüseyinçiydi, elə Hüseyinə olan məhəbbətinə görə buna hesab çəkmək olmaz. Hamı hardadır, evlərində Hüseyniyələr də məscidlərdə. Hələ bir cür qəlbinə salam göndəririm o Hüseyin ağaya. Səndən də xaişim yox. Belə nə cür istəyirsən, ən acizana bir istəyimdir. Ay, İmam Hüseyin ağanın qonaqları, hər nə beynində fikir var, at kənara. Ta məclisin sonuna qədər layiq nəzadan olaq. İmam Hüseyin ağa, elə hamımızın dilindən mən salam deyəcəm. Sən də ağlayarsan inşallah. Salam alaya, o çuxur yerdə. Xəstə can ağama salam ola, bədəni oxlara nişan ağama. Xanım Zeynəb deyir, gördüm Allah. Allah İmam Hüseyin ağaya o qədər ox nizə vurmuşlar, bədəndə salamat yeri yoxdur. Elə yalvarmaz, Əhl-i Beyt Əleyhissalam yalvarmaz deyil, bir kəlmə çıxır yerdən dedim. Dedim, ay zalim, o boğaz ki yaralamsız, o boğazdan babam Peyğəmbər öpüb, ay zalim. Ay zalim, o ürək ki ox vurubsuz, o sinə ki ox vurubsuz, orada əsqər mi yatardı? Salam ola, o çıxın yerdə xəstə can ağama. Salam ola, bədəni yoxlara nişan ağama. Salam ola, salam Şimrin əlində qalan yaralı başa. Salam ola, o halda xeymələrə nicaran baxan ağama. Uca deyam sən, belədir İmam Hüseyin ağa, başı kəsiləndə də heç demədi zalim kəsmə başımı, heç demədi, heç kimdən imdad diləmədi. Fəqət İmam Hüseyin ağa dəvət elədi dinə, İslam'a, amma deyir gördülər, xanım Zeynəb deyir gördüm. Başı kəsiləndə belə baxırdı xeymələrə. Yəni Zeynəbdə, Zeynəb rüqəyəm sənə tabjırıram, ay bacı.
Balam sənə dərdirəm bacı. Salam ala, salam qətli cəhə, xeymədən oruc gedənə. Susuzdur bu dolaqlar, azdır bu Kərbəlanın əsirləri, susuzdurlar. Salam qətli cəhə, xeymədən oruc gedənə. Salam ola orucun axşam açmayan. Axı oruc tutan gələydi axşam iftar eləsin. İmam Hüseyin ağa susuz gedir qədli cəhə. Salam ola orucun axşam açmayan ağama. Salam ola ağamın düşən əlinə. Hansı əl, hansı əl? Peyğəmbər o əldən necə tutardı? Xanım Zəhra o əldən necə tutardı? Gəzdirərdi İmam Hüseyin ağanı. Nə rəvadı, nə ədalətdi. Peyğəmbərin balasının əlin kəsirlər. Salam ola ağamın əllərə düşən əlinə. Salam ola ağamın qəflətə sınan belinə. Yanaram sən, yanaram sən, yanaram sən, yanaram sən. Salam ola ağamın parçalanan göz qaşına. Salam ola ağamın parçalanan göz qaşına. Salam ola ağamın nizədən gedən başına. Ah, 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 ah. Salam ola beşiğin Cebrail tərpədənə. Salam ola beşiğin Cebrail tərpədənə. Bir nəfərin beşiğin Cebrail tərpədə, onun sən Allah aqibətinə bax. Salam ola beşiğin Cəbrəil tərpədənə. Amma can verir, necə can verir. Bir həsirə bükülüb zifni, cismi dəfn olan ağama. Bir həsirə büküdülər, dəfnilədilər İmam Hüseyin ağanı. Hüseynin qurban olum adına bizlərə bu adı madər öyrətdi. Səbirli ol, biraz səbirli ol. Sinə vaxtı deyəcəm inşallah. Bir yerdə bu həmsinə vuracaq. İmam Hüseyin ağa gəldi Kərbəlaya. Sən gəldin Kərbəlaya qonaq, gözlərindən iraq, ya Rəsuləllah. Ölüb ətşan Fatimə balası, düşdü eldən uzaq, ya Rəsuləllah. Fəqət zümzümə eləyəcəksən belə, Rəsuləllah, ya Rəsuləllah, Nəbi Allah, ya Nəbi Rəsuləllah, ya Rəsuləllah. Amin, Nəbi Allah, Nəbi Allah, Rəsuləllah, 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 Nəbi Allah. Hüseyn gəldi Kərbəlaya qonaq. Hüseyn gəldi Kərbəlaya qonaq. Gözlərimlə
Resulullah. Bir de Hüseyin geldi, Hüseyin geldi. Hammet, Hammet, zemin sesi. Gözlerimle mirar. Ölüb Ətşan Fatime balası, ölüb Ətşan Fatime. Düştü elden uzak, düştü elden uzak. Ölüb Ətşan, ölüb Ətşan Fatime. Düştü elden uzak, düştü elden uzak. Ya Resulullah. Məhərrəmdə qan gələr cürşə, məhərrəmdə. Düşer yada, düşer yada, düşer yada. Kulak as, hele sine vurmuruk. Hüseyin'in kurban olmadına bizlere bu adı mader öğret. Bilirim meşgum var ama kulak as sine de vurma hele. Hüseyin'in kurban olmadına bizlere bu adı mader öğrettin. Viladette Cebrail-i Emin cehvaresini geldi terp etti. Veli bilmem Kerbela deniye sinesin boğazı kimre göz. Veli bilmem, veli bilmem sinesin boğazı şimre görsetti. Maazallah Allah'ın kanını töçtü ehl-i irak ya Resul. Sen geldi Kerbela'ya, Hüseyin geldi. Hüseyin geldi. Ölüb Ətşan, ölüb Ətşan Fatime balası düştü elden uzak ya Resulallah. Ölüb Ətşan benimle bir yerde balası düştü elden uzak. Məhərrəmdə qan gələr cuşə, məhərrəmdə bir də məhərrəmdə düşər yada, düşər yada, düşər yada, düşər yada. Sinə Muharremdə qara parça qlas. Muharremdə qara parça məsər. Sinədə qızışar şiələr qalı. Muharremdə qara bayraq əsər. Sinədə qızışar şiələr qalı. Dolar gözlər Kərbəlaya baxar, qətrə qətrə axar hər cigər qanı. Həmin ayda qara yıllara sib, göylərə səpilib əslərin qalı. Həmin ayda qara yıllara sib, göylərə səpilib süd əmər qalı. Hüseyin ağlardı bu hal evveli, güldü dilsiz uşaq ya Resulallah. Hüseyin geldi, Hüseyin geldi. Gözlerimle irak ya Resulallah. Bir de Hüseyin geldi. Sol taraf. Ölüb Ətşan düş
Muharrem'de, Muharrem'de. Bir de Muharrem'de. Düşer yağda, düşer yağda. Breşeş kuşa ya Resulallah. Sine. Muharrem'de sineler açılar. Kendi sine zanam dil kebab ağlar. Muharrem'de sineler açılar. Kendi sine zanam dil kebab ağlar. Sinani eşkün sitaresini mahi gare geyer alfitab ağlar. O günden 1400 ildi keçir indi de bele billem rübab ağ. Nece nece. O günden 1400 ildi keçir indi de bele billem rübab ağ. Diyerdi oğlum, diyerdi oğlum. Gelen de suya terpenirdi doda ya Resulallah. Hüseyin geldi, Hüseyin geldi. Gözler ünlenir ol ya Resulallah. Hüseyin geldi. Sen salfetka veresin. Hammı bir dinle Muharrem'de, Muharrem'de. Bir de Muharrem'de. Düşer yağda, düşer yağda. Ya Resulallah. Sine mühkem. Qaraz aşu racuni qutar. Qaraz aşu racuni qutar. Qarat oldu haram xeymələr yandı. Qaraz aşu racuni qutar. Qarat oldu haram xeymələr yandı. Qaracaydı dəşti çar bu bəla oldu şami əza nohə başlandı. Yanan dillər bir yanan çadıra cəm olubdu hamisi nə suzandı. Bala qızlar qorxa qorxa yatıb qaldı Zeynəb oya ya Resulallah. Hüseyin gəldi əllərini saxla oxu. Hüseyin gəldi gözlərinlədir o ölü bədşan, ölü bədşan düşdü eldən uzaq ölü bədşan, ölü düşer yada ya Resulallah, ya Resulallah, ya Resulallah, ya Resulallah. Muharrem'de bir de Muharrem'de düşer yada ya Resulallah, Resulallah. Muharremler gelər feryad Zehra. Muharremler gelər feryad Zehra. Hüseynim vay diyar mənada Zehra.
Zehra. Hüseyin'im vay diyar, mən adə Zehra. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Dərdlərə dərman səndi, aşıqə sultan. Dərdlərə dərman, dərdlərə dərman səndi, aşıqə sultan. Bir dənə də dərdlərə dərman səndi, aşıqə sultan səndi. Hayanda o məclisi matəm qurulsa, hayanda o məclisi matəm qurulsa, Hüseyndən Kərbəladən dəm vurulsa, Hüseyndən Kərbəladən dəm vurulsa, bu ayda hər evə bayraq vurulsa, bu ayda hər evə bayraq vurulsa, salar əhli əzanı yadə Zəhra, salar əhli əzanı yadə. Dərdlərə dərman, dərdlərə dərman səndi, aşıqə sultan səndi. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Bir də dərdlərə dərman səndi, aşıqə sultan səndi. Gəzər məclisləri dildə nəvasi, gəzər məclisləri dildə nəvasi, Hüseynin haqqı qəsb etmiş anası, Hüseynin haqqı qəsb olmuş anası, deyər hər kim geyər qar əlibası, deyər hər kim geyər qar əlibası. Onu qoymaz yana Üqbadə Zəhra, onu qoymaz yana Üqbadə Zəhra. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Demə yol bağlıdı, qəlblər yaradı. Qulaq, qulaq. Demə yol bağlıdı, qəlblər yaradı. Demə yol bağlıdı, qəlblər yaradı. Demə yol bağlıdı, qəlblər yaradı. Hüseyndən harda ad var Kərbəla? Necə? Hüseyndən harda ad var Kərbəla? Demə yol bağlıdı, qəlblər yaradı. Demə yol bağlıdı, qəlblər yaradı. Hüseyndən harda ad var Kərbəla? Qollar qələm! Səqqayı hərəm! Var. Məşqüvə qurban, gözlərin qurban, qeyrətin qurban, ələmdar, ələmdar. Demə yol bağlıdı, qəlblər yaradı. Demə yol bağlıdı, qəlblər yaradı. Hüseyndən harda ad var Kərbəladı? Hüseyndən harda ad var Kərbəladı? O yerdə Fatimə sahib əzadı, o yerdə Fatimə sahib əzadı. Balasın oxşa gəlsün dadə Zəhra, balasın oxşa gəlsün dadə Zəhra. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Bir də dərdlərə dərman səndi, aşıqə sultan səndi. Dərdlərə dərman səndi, aşıqə sultan səndi. Hayanda məclisi matəm Hayanda məclisi matəm qurulsa, mikrofon yoxdur, icazə verin oxuyum. Hayanda məclisi matəm qurulsa, Hayanda məclisi matəm qurulsa,
Hüseyin'den Kerbela denden vuru. Tələsmə. Hüseyin'den Kerbela denden vurulsa, bu ayda her eve bayrak vurulsa, bu ayda her eve bayrak vurulsa, salar ehli ezanı yada zehra, dertlere derman sendir, aşığa sultan sendir, dertlere derman sendir, aşığa sultan sendir, bir de dertlere derman sendir, aşığa sultan sendir, dertlere derman sendir, aşık sultan sendin, ne dertlere derman sendin, aşık sultan sendin, ne dertlere derman sendin, aşık sultan sendin, ne cezar meclisleri dilde ne bosi, cezar meclisleri dilde ne bosi, Hüseyin'in hakkı gasp olmuş anası, Hüseyin'in hakkı gasp olmuş anası, diğer her kimceye gavre libası, diğer her kimceye gavre libası, onu koymaz yana ıqbada zehra, onu koymaz yana ıqbada zehra, dertlere derman sendin, aşık sultan sendin, dertlere derman sendin, aşık sultan sendin, dertlere derman sendin, aşık sultan sendin, dertlere derman sendin, aşık sultan sendin. Deme yol bağlıdır, kalpler yaradı, deme yol bağlıdır, kalpler yaradı, Hüseyin'den harda ad var Kerbeladi, Hüseyin'den harda ad var Kerbeladi, o yerde Fatime sahibi azadi, o yerde Fatime sahibi azadi, balasın okşa gelsin dada zehra, dertlere derman sendin, aşık sultan sendin, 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 Mahe-i Muharrem'din, Mahe-i Muharrem'din, her yerde olmuş süfreyi kulağız kulağız, Mahe Muharrem'di, her yerde olmuş süfreyi son, bilmem ne doğadı köyde meleyler eyle yür afgan, Kavra Ceyb Nuh Asiman başlandı göylerde falan, vaveyla Kavra Ceyb Nuh Asiman başlandı göylerde falan, vaveyla Ahli azasine zanam gerge nevanale çonan, vaveyla mazlum sen, etşan sen, alem sana kurban sen, vaveyla mazlum sen, etşan sen, alem sana kurban sen, vaveyla. Sine sine istir gelem yazsın, istir gelem yazsın, Mevla Hüseyin sözü bu da o kanlı mektelden, o kanlı mektelden, söhbet atsa kan destim o zinlen. Heyran kalıp alem, ol serverin ahir namazinlen. Mecruh-i dil hasten, el çekmeyip razını yazinlen. Mazlum sen, etşan sen, alem sana sen vaveyla. Bir de mazlum sen, el sahra sahra, alem sana kurban sen vaveyla. Hame hame, mazlum sen, etşan sen,
سفره ای ماه محرم دی هر یرده اولمش سفره ای سان بیلمم نبوادی چویده ملیلر ایلیب افغان قاره جیب نه آسمان باشلاندی جویلرده فقن با بیلا اهلی ازا سینه زنان گرگه نبا ناله چنان با بی مظلوم سن مظلوم سن مظلوم سن نالم سن وا بیلا مظلوم سن افشان سن آدم سن قربان سن کربلا ده نزه دیارمز اله دیون مظلوم سن افشان سن آدم سن قربان سن وا بیلا مظلوم سن افشان سن آدم سن قربان سن وا بیلا ایستر گلم ister kalem yazsın Mevla Hüseyin sözü budan ister kalem yazsın Mevla Hüseyin sözü budan o gandı mektelde sohbet atırgan destemazin ahir namaz eylir Hüseyin sanmış zahane şurişin Yalnızdı şahi alemin Eylir dua çok dillişin Vaveyl Mezlum sen Mezlum sen Mezlum sen Adem sana kurban sen Vaveyl Bir de Mezlum sen Etşan sen Adem sana kurban sen Vaveyl Bir de Mezlum sen Etşan sen Adem sana Sen etşansın Adem sana kurbansın Kabe'la Menem fedaiye Ala bak Ay menem fedaiye Şehidi deşti Kerbela Düşübdi başime Yine havai Kerbela Düşübdi başıma Yine havai Kerbela Yuhum her gece Gelir oba sefa harem Oban türbeti İki cehane vermem Oban türbeti İki cehane vermem Atamanam Kaç sefırı yerindeysinler Ay menem fedaiye Azizi deşti Kerbela Düşübdi başı Kardeşe dinlen Yine havai Kerbela Düşüb Sefırı sinanı kardeş Dedim yerindeysin Yine havai Kerbela Bir de ağa Sen
Bir elimizde koş var o tamam. Ağam ağam Hüseyin, ağam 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 Hüseyin. Beh beh ağam ağam. Sağ ol kardeşim. Ağam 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 Hüseyin, ağam ağam. Eziyet ol. Ağam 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 Hüseyin. Bir de atamanam feda Hüseyin. Xuda bilir seni ne kadar aman çok isterim. Budur şeref mene hanım rıba ben o içerim. Ağam ağam Hüseyin, ağam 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 Hüseyin, ağam. Gelirem Kerbela, havçun edem lalo tala. Gelirem Kerbela, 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 Hasan atın senin bal değilsin adı meğer. Arafatın senin Kabe'ni hirette koyup Hasan atın senin bal değilsin adı meğer. Arafatın senin zemzemi hecalet eder. Bu feratın senin sende edem seyo sefa. Gelirem Kerbela, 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 şeref o şanı var. Harun inanın bu kadar. Şeref o şanı var. Esgar şeş mah kimi kuzu kurbanı var. Esgar şeş mah kimi kuzu kurbanı var. Hansı halilinde görüm bele imkanı var. Teşne de bir hem be gafa. Gelirem Kerbela, teşne de bir hem be gafa. Gelirem Kerbela, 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 Kerbela,
Bataram Kerbela. Senden sifehri gülüter. Bataram Kerbela. Asgar yallam sineme. Yataram Kerbela. Asgar yallam sineme. Yataram Kerbela. Özganımı torpağıma qataram. Necə necə? Özganımı torpağıma qataram. Kerbela ta olasan xaki şəfa gəlirəm Kerbela. Ta olasan xaki şəfa gəlirəm Kerbela. Kerbela, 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 sende emanet gemisin, salacaklar dile, sende emanet. Salacaklar dile, Babel havaiz balası düşecekmiş güle. Sende ebel fers satacak, sende ebel fers satacak. Suyu bir cüt ele. Salacaklar dile, Babel'e vahit balası düşecekmiş güle. Sende evvel fes atacak, suyu bir cüt ele. Vermeye Abbas'ı feda, gelirem Kerbela. Ta nefesi var diyerem ya Hüseyin. Ta nefesi var diyerem ya Hüseyin. En can sana kurban ederem ya Hüseyin. Can sana kurban ederim ya Hüseyin. Eşkinde divane menem ya Hüseyin. Şam'ı ve pervane menem ya Hüseyin. Eşkinde divane menem ya Hüseyin. Şam'ı ve pervane menem ya Hüseyin. Allah yüreklerde yazıp ya Hüseyin. Köyde meleklerde yazıp ya Hüseyin. O kanlı defterde yazıp ya Hüseyin. Nefesim var diyerem ya Hüseyin. Can sana kurban ederem ya Hüseyin. Eşkinde divane menem ya Hüseyin. Şem'ü ve pervane menem ya Hüseyin. Yok bilsen ömrülere etibar. Yok bilsen ömrülere etibar. Yok bilsen ömrülere etibar. Bir günü mende ölerem. Bir günü mende ölerem ya Hüseyin. Kabre koyup hamı gidenden sonra, kabre koyup hamı gidenden sonra, orada seni gözleyerem ya Hüseyin. Orada seni gözleyerem ya Hüseyin. Kabride her ne var sual etseler, kabride her ne var sual etseler. Vazbe sualları cevap verersen, ayrı sözüm yok diyerem ya Hüseyin. Ayrı sözüm yok diyerem ya Hüseyin. Kabrimin evvel gecesi gelmesin, kabrimin evvel gecesi gelmesin. Fatime canı küserem ya Hüseyin. Fatime canı küserem ya Hüseyin. Ya Ebu Abdillah, ya Ebu Abdillah, ya ya Ebu Abdillah, ya Ebu Abdillah, hame, ya Ebu Abdillah, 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 ya Ebu Abdillah. Bu Hüseyin zikri şeref etti mene, ha ezelden anam öğretti mene. Bu Hüseyin zikri şeref etti mene, ta ezelden anam öğretti mene.
Doymaram kər bu bəladən, ora cənnətdi mənə. Doymaram kər bu bəladən, ora cənnətdi mənə. Aləmin dərdinə dərmandı Hüseyn. Aləmin dərdinə dərmandı Hüseyn. Aləmin dərdinə dərmandı Hüseyn. Aləmin dərdinə dərmandı Hüseyn. Ya Əba Əbdillah, ya Əba Əbdillah, ya Əba Ya Ebu Abdillah, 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 la gözüme çekme behiştin bağını, min bağa değişmerem daha bir. Gözüme çekme behiştin bağını, min bağa değişmerem dırnağını. Öperem çarbı bela torpağını. Öperem kər bu bəla torpağını, deyərəm şah-ı şəhidandı Hüseyn, deyərəm şah-ı şəhidandı Hüseyn. Aləmin dərdinə dərmandı Hüseyn, aləmin dərdinə dərmandı Hüseyn. Ya Əba Əbdillah, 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 ya Əba ای حرمی گان با تا سم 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 ای حرمی گان با تا سم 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 فراد کنار این دیاتا سم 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 فراد کنار این دیاتا سم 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 یاتمادی یخودان آیا سم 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 ای حرمی گان با تا سم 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 فراد کنار این دیاتا Yasir olan Ey Zeynabi yasir olan Ey Ekberi şehid olan Mazlum olan, etşan olan Ey Haremi gane bata Ağa ya İmam-ı Zaman Kabul ele salavat Allah Bu koşu hazırlık